Əskərinin ayağını yuyan, ermənilərin səhər düzülüşünü videoya çəkən, alay komandirinin oğlunu girov gətirən Murov Qartalı Raquf Orucov 1972-ci il iyulun 12-sində Ağdam rayonunun Cinli kəndində anad olub. Qarabağ müharibəsi başlayanda Raquf Orucov Özbəkistanda əskərlikdə idi. Hadisələr barəsində işləndə qaçıb Azərbaycana gəldi və mərhum Allahverdi Bağırovun batalyonuna yazıldı. Yaşından uşaq göründüyü və fiziki cəhətdən balaca olduğu üçün atası onu yazı işləri üzrə köməkçi qoydurur və dönə-dönə tapşırır ki, döyüşlərə getməsin. Lakin Raquf təcili yardım maşınına minib döyüş səngərinə gedir və əskərlərdən avtomatı alıb döyüşürmüş.